Salam uşaqlar, bu günləri həndəsənin izahına başlayırıq. Gəlin əvvəlcə həndəsə sözünün mənası ilə tanış olaq. Həndəsə geometriya sözündən götürülür. Geometr, geo, yer, metr ölçürəm deməkdir. Yerin ölçülməsi haqqında bir elmdir. Həndəsə anlayış, aksiyon və teoremin üzərində durur. Anlayış deyəndə nə başa düşürük, aksiyon deyəndə nə başa düşürük və teorem deyəndə nə başa düşürük? Gəlin əvvəlcə bunları bir nəzərdən keçirək. Anlayış deyəndə, yəni hər hansı həndəsə obyekt və ya xüsusiyyət haqqında əsas fikir nəzərdə tutulur. Məsəl üçün deyirəm nöqtə. Nöqtə haqqında mən hansı fikri nəzərdə tuturam? Yəni ölçüsü olmayan sadəcə yerini göstərir. Bu anlayış deməkdir. Aksiyon nədir? Aksiyon doğruluğu isbatsız qəbul edilən hökmdür. Yəni mən onun doğruluğunu isbat etmədən başa düşürəm. Məsəl üçün, iki nöqtədən yalnız bir düz xətt keçirmək olur. Görürsünüz, mən burada onun isbat eləməyə ehtiyac duymuram. Mən onun doğruluğunu onsuz da görürəm. Teorem nədir bəs? Teorem isbat olunan hökmdür. Yəni biz onu isbat etməyə məcburuq. Məsəl üçün, iki düz xətt bir nöqtədə kəsişir. Teoremi isbat eləməyin bir neçə yolu var. O yollardan biri də ki, əksini fərz etməkdəndir. Ən çox kitablarda rast gəldiyimiz onun əksini fərz etməyə yoludur. Əksini fərz etmək odur ki, fərziyə irəli sürürsən. Məsəl üçün, mən deyirəm ki, şagirdlərimə iki düz xətt yalnız bir nöqtədən kəsişir. Şagirdlərdən biri deyir ki, xeyr, mən fərz edirəm ki, əksini fərz edirəm. O bir nöqtədə yox, iki nöqtədə kəsişir. Əgər əksini fərz elədiyi doğruluğunu isbat edə bilmirsə, deməli bu teorem doğrudur. Əgər fərziyyəsinin doğruluğunu isbat edə bilirsə, bu onda teorem doğru deyil. İndi isə gəlin, biz dedik ki, başda həndəsə əsas anlayışlar üzərində durur. Anlayışlar və aksiyonlar. Anlayış deyəndə nə başa düşürük? Onun izahını verdik. Gəlin, həndəsədə əsas olan nöqtə, düz xətt, parça, şua anlayışları ilə tanış olaq. Birinci gəlin, nöqtə deyəndə onun anlayışını verək. Nöqtə nədir? Ölçüsü olmayan, yalnız yerini göstərən anlayışdır. Yəni, onun ölçüsü yoxdur. Sadəcə yeri var. Nöqtəni latın əlifbasının böyük hərfləri ilə işarə edirik. A nöqtəsi, B nöqtəsi, C nöqtəsi. Düz xətt hər iki istiqamətdə sonsuz uzanan xəttdir. Baxın, bu düz xəttdir. Hər iki istiqamətə sonsuz olaraq uzanır. Yəni, nə başlanğıcı var, nə sonu var. Düz xətti latın əlifbamızın kiçik hərfləri ilə işarə edirik. Bəs şua nədir? Bir başlanğıc nöqtəsi olan və bir istiqamətdə sonsuz uzanan xəttdir. Şua bir nöqtəsi olan və bir istiqamətdə sonsuz uzanan xəttdir. Bunun latın əlifbasının böyük hərfləri ilə işarə olunur. AB, BC və s. Şuaya belə də demək olar. Başlanğıcı var, sonu yoxdur. Bəs parça nədir? Hər iki tərəfdən məhdud düz xətt hissəsi. Yəni parçanın həm başlanğıcı var, həm də sonu var. Hər iki tərəfdən məhduddur. AB parçası, BC parçası və s. İndi isə gəlin düz xətt. Biz dedik ki, düz xəttin nə başlanğıcı var, nə sonu var. Bir də düz xətt üzərinə düz xəttə aid olan nöqtələr, aid olmayan nöqtələr var. Eyni şəkildə şuaya aid olan, aid olmayan nöqtələr var. Mən dedim ki, düz xətti latın əlifbasının kiçik hərfləri ilə işarə olunur. Məsəl üçün B-dir. B düz xəttidir. B düz xətti üzərində olan nöqtələri qeyd edim. A, B, C. Baxın, ABC B düz xəttinin üzərindədir. Amma C və D-yə bax, bunu yazaq. K və Y-yə baxın. Bu düz xəttin üzərində deyil. Onda mən necə yazıram? K daxildir B. Daxil deyil B. Amma A üzərində olduğuna görə A daxildir B. B daxildir B kimi işarə edirik. Bəs yaxşı, bu nöqtələr düz xətt üzərində qeyd olunan nöqtələr. Üzərində olan nöqtələrdən söhbət gedir. Üzərində olmayan nöqtələrdən deyil. Üzərində olan nöqtələr həm parça, həm şua əmələ gətirir. Məsəl üçün, mənə burada verib ABC nöqtələri verib və mənə deyir ki, neçədən şua əmələ gətirir?
Mən bilməliyəm ki, şuanın tərifində qeyd etdim ki, şuanın başlanğıcı var, sonu yoxdur. Baxın, yuxarıda gözünüzün qarşısında da qeyd etmişəm hər birisi. Şuanın başlanğıcı var, sonu yoxdur deyəndə gəlin A nöqtəsinə baxağın elə. Bu A nöqtəsinin sol tərəfə gedəndə bir şua, sağ tərəfə gedəndə bir şua əmələ gətirir. Demək, bir nöqtədən iki şua. Burada da iki şua, burada da iki şua. Yəni bu nöqtənin sayı nə qədər olur olsun, bir nöqtədən iki şua çıxır. Ona görə də düz xətt üzərində olan iki nöqtələrin əmələ gətirdiyi şuanın sayı 2 endüstri ilə hesablanır. N burada nöqtələrin sayıdır. Mənə 3 nöqtə verib 2-ni vururam. 3-ə bərabərdir 6. Burada N-in sayı çox ola bilər. Məsələn, N-i 10 verə bilər. Yəni, düz xətt üzərində 10 dənə nöqtə qeyd edib, deyir şuanın sayını tap, 2-ni vuracam onu, eləyəcək 20. Bəs yaxşı. Bəs parçanı necə taparam? Əmələ gətirdiyi parçanın sayını necə taparam? Parçanın sayını tapmaq üçün isə mənə N vurulsun, N minus 1 bölünsün 2 düsturu ilə istifadə edilir. N parçanın sayıdır. 3 parça verib, 3 çıx 1, 2, o da bərabərdir. Deməli, əmələ gətirdiyi parçaların sayı 3 dənədir. Gəlin heç bu düstura baxmadan burada yaranan parçaların sayını tapaq. AB, BC və AC. İndi burada 3 dənədir deyə mən bunu rahatçılıqla yazdım. Nöqtələrin sayı çox olanda daha çox parçalar əmələ gətirdiyi üçün bu cür yazmaq əlverişli üsul olmur. Ona görə biz düsturundan istifadə edirik. Və bu qaydaya əsasən olan testlərin əksəriyyəti, demək olar ki, testlərdə var. Yəni, testlərdə məsəl üçün düz xətt üzərində 4 nöqtə verilmişdir. Onun əmələ gətirdiyi parçanı və ya da şuanın sayını tap deyəndə, şuanın sayını tap deyəndə 2 düsturu ilə, parçanın sayını tap deyəndə 2 vurulsun, n-1 bölünsün 2 düsturu ilə hesablanır. Bir də düz xətlərə aid onu sizə deyim ki, paralel və perpendikulyar düz xətlərimiz var. Düz xət A və B düz xətti kəsişmirsə heç bir yerdə. Bu C və D, K, E, yəni düz xətlər də ola bilər. Mən sadəcə nümunə olaraq AB düz xətti yazdım. Kəsişmirsə deyirəm ki, A paraleldir B-yə. Bu paralellik işarəsidir. A paraleldir B kimi işarə olunur. Perpendikulyarlıq nədir? Perpendikulyar odur ki, iki düz xətt düz bucaq altında kəsişirsə, o perpendikulyardır. Baxın, düz bucaq altında kəsişirsə, o perpendikulyardır. Perpendikulyarlıq isə bu cür işarə olunur. İndi isə gəlin bucağa keçəyim. Bucaq haqqında danışağım sizlə. Bucaq deyəndə nə başa düşürük? Bir tərifin anlayışına baxaq daha doğrusu. Bir nöqtədən çıxan iki şuanın əmələ gətirdiyi fiqura bucaq deyilir. Nöqtə və bu nöqtədən çıxan A, O, C bucaq. Nöqtə və nöqtədən çıxan iki şuanın əmələ gətirdiyi fiqura bucaq deyilir. Bucaq bu cür işarə olunur. A, O, C. Bucağın növləri ilə tanışalım. Bucağın 4 növü var. Birinci, düz bucaq. Yadınızda saxlayın. Düz bucaq 90 dərəcədir. Bu dəyişilmir. A, B, C. Açıq bucaq. Açıq bucaq 180 dərəcədir. B, O, D. İti bucaq. A, O, K. Bucaq A, O, K. Yadınızda saxlayın. İti bucaq 0 dərəcədən böyük. İti. 180 dərəcədən, 90 dərəcədən kiçikdir. Üzr istəyirəm, 90 dərəcədən kiçikdir. Kor bucaq isə B, O, D. Bucaq B, O, D kimi yazılır. Kor bucaq isə 90 dərəcədən böyük, 180 dərəcədən kiçik olur. Bucağın tən böləni anlaşır. Tən bölən deyəndə nə başa düşürəm? Yəni, tən yarı bölür. Təndir. Yəni, neçə dərəcə olur olsun, onu tən yarı bölür. Məsəl üçün, bura baxıram. AOC bucağın mənə verib 80 dərəcə. Yəni, AOC 80 dərəcədir. Bu isə 80-dir. Dəstən çəkək. AOC bucağı 80 dərəcədir. Və bunun tən böləni, bunun tən ortasından çıxıb, bucağı yarıya bölür. Tən ortadan. Əgər bu 80-dirsə, onda tən yarı böldüyünə görə burada 40 dərəcə olur, burada 40 dərəcə olur. Bu oldu tən bölən. Bir də bucaqların qarşılıqlı vəziyyəti ilə izah edeyim sizə. Bucaqların ya bir-birinə bərabər olur, ya da cəmi 180 dərəcəyə bərabər olur. Bərabər olanlara qarşılıqlı bucaqlar deyilir. Cəmi 180 dərəcəyə bərabər olanlara qonşu bucaqlar deyilir. Ən asandır qarşılıqlı bucaqlardır.
alfa, beta, gamma, teta. Qarşılıqlı bucaq deyəndə güzgüdəki əksiz. Güzgüdəki əks. Baxın, bu alfadır. Alfanın əksi nədir? Qam. Betanın əksi nədir? Teta. Alfa və ona görə qarşılıqlı olduğu üçün alfa bərabərdir qammaya, beta bərabərdir tetaya. Qarşılıqlı bucaqlar deyəndə isə, qarşılıqlı bucaqlar yan-yana olanlar, baxın. Budur. Beta plus gamma bərabərdir 180 dərəcə. İndi gəlin burasına baxalım. İndi hər dəfə bir rəngdən göstərim sizə. Baxın, indi bura baxırıq. Bu istiqamətə baxırıq. Baxın. Beta plus gamma bərabərdir 180 dərəcə. İndi başqa bir rənglə izah eləyək. Demək, beta ilə gamma indi bu cür baxaq. Alfa plus teta bərabərdir 180 dərəcə. Və sonuncu olaraq bu istiqamətdə baxaq. Gamma plus teta bərabərdir 180 dərəcə. Bu cür 180 dərəcəyə bərabərdir. Bu testlərimizin izahında ən çox istifadə olunan qaydalardan biridir.